Lənkəranlı milli qəhrəmanlar. Hacı Əhədoğlu Asnalov, 2 dəfə Sovet İttifaqı qəhrəmanı olmuş yeganə Azərbaycanlı general-mayor. Hacı Asnalov 1910-cu il yanvarın 22-sində Lənkəran şəhərində anadan olub. 13 yaşında atasını itirən Həzi, atasının çalışdığı kərpic zavodunda fəhlə kimi işləməyə başlayıb. İl yarımdan sonra Qafqaz Hərbi Hazırlıq Məktəbinə göndərilib. Böyük Vətən Müharibəsi başlananda Həzi Asnalov Ukrayna'da Lvov vilayətində xidmət edirdi. 1941-ci il iyun 23-ünə keçən gecə Alman zirhli qoşunları ilə Həzi Asnalovun batalyonu qeyri-bərabər döyüş edəcək. Həzi Asnalov 24 yanvar 1945-ci ildə vəfat etmişdir. Məzarı Bakıda Şəhidlər Xiyabanındadır. Həzi Asnalov Böyük Vətən Müharibəsi cəbhələrində göstərdiyi şəxsi igidlik və qoçaqlığına görə 3 Qırmızı Bayraq Ordeni, 2-ci dərəcəli Suvorov Ordeni, Aleksandr Nevski Ordeni, 1-ci dərəcəli Vətən Müharibəsi Ordeni, 2 Qırmızı Ulduz Ordeni ilə təltif olunmuşdur. 1944-cü ildə general-mayor Həzi Asnalov Belarusiya cəbhəsindəki gücəyətinə görə 2-ci dəfə yüksək ada təqdim edilsə də, SSR-i hərbi rəhbərliyini təmsil olunan erməni generalı Baqramyan buna maneçilik törədib. Ölümündən 46 il sonra 1991-ci ildə Həzi Asnalova 2-ci dəfə Sovet İttifaqı qəhrəmanı adı verilir. Bakıdakı məzarı üzərində qəhrəmanın abidəsi ucaldılmışdır. 1969-cu ildə Həzinin vətəni Lənkəranda 10 ev muzeyi açılmış, 1983-cü il 8 mayda Lənkəran şəhərinin mərkəzində 10 böyük heykəli qoyulmuşdur. 29 dekabr 2019-cu ildə Azərbaycan Prezidenti Həzi Asnalovun 110 illik yubileyinin qeyd edilməsi haqqında sərəncam imzalamışdır. Baloğlan Mirzəoğlu Abbasov 1919-cu il dekabrın 15-də Lənkəran rayonunun Üstəmirlər kəndində anadan olub. Kənddə İbtidai təhsil aldıqdan sonra Baloğlan 1939-cu ildə ordu sıralarına çağırılıb. Müharibə başlayanda Ukrayna döyüşləri yetkinləşdi. Az müddətdə atıcı alayında ən yaxın şanslardan biri oldu. Baloğlan Abbasov həlledici əkiz tutumu zamanı 1942-ci il noyabrın 19-u ağır yaralanıb, həlak oldu. Stalinqrad cəbhəsi hərbi şurasının qərarı ilə müharibə qəhrəmanı kimi adı əbədi olaraq Qvardiyaçı diviziyasının şəxsi heyətinin siyahısına daxil edildi. Baloğlan Abbasovun Qırmızı Bayraq Ordeni və İgidliyə görə medalı vardır. Paşa Qurbanoğlu Təhmədov 23 mart 1949-cu ildə Lənkəran şəhərində anadan olub. 1993-cü il 23 avqustda Paşa Təhmədov silaha sarılaraq Talış Muğan Respublikası adı ilə baş qaldıran daxili çəkmələrin qarşısını almağa yollanır. Paşa Təhməzov dövlətçiliyimizin qorunması uğrunda öz canına əsir gəmir və qəhrəmancasına həlak olur. Azərbaycan Respublikası Prezidentinin 24 avqust 1993-cü il tarixli fərmanı ilə Təhməzov Paşa Qurbanoğluna ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adı verilmişdir. Əliyev Etibar Böyükağaoğlu 11 iyul 1955-ci ildə Lənkəran şəhərində anadan olmuşdur. 1973-cü ildə hərbi xidmətə çağırılmışdır. Etibar Əliyev 1975-ci ildə Saratov vilayətində hərbi xidmətini başa vurmuşdur. Azərbaycan Respublikası Prezidentinin 24 avqust 1993-cü il tarixli fərmanı ilə Əliyev Etibar Böyükağaoğluna ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adlandırılmışdır.